Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi müğənni Zeynfirə İbrahimovanın anası ötən gün koronavirustan dünyasını dəyişib. Bir az xəbər verir ki, sənət yoldaşları həmkarları Zeynfiraya sosial media hesablarında baş sağlığı vererek dəstək olublar. Müğənni Şəbnəm Tovuzlu Instagram hesabında Zeynfiranın anasının rəqs etdiyi yerdə görüntülərini yayıb. Xəbər verdiyimiz kimi müğənni Zeynfirə İbrahimovanın anası ötən gün koronavirustan dünyasını dəyişib. Həmin videonu təqdim edirik. Allah rəhmət eləsin. Amin. Yeri cənnət olsun. Amin. Amin. Amin.